Şiddətli soyuqlarda döyüş əməliyyatlarının aparılması, xüsusi təyinatlı qüvvələrin hissə və bölümləri ilə taktiki xüsusi təlim bu mövzunu əhatə edib. Xüsusi təyinatlılar yüksək dağlıq ərazidə və şiddətli soyuqlarda taktiki yer dəyişmə fəaliyyətlərini yerinə yetiriblər. Şərti düşmə müdafiəsinin yarılması, dayaq məntəqəsinin ələ keçirilməsi, ilk tibbi yardımın göstərilməsi və yaralının döyüş meydanından təhlükəsiz şəkildə təxliyəsi üzrə tapşırıqlar yüksək peşəkarlıqla icra olunub.